fəaliyyətini öyrəndi. Onlara elə gəlir ki, onların bütün fəaliyyəti gənclərə sənətli belə deyildi, əlifbasını öyrətməkdir, hansı detalları işləməkdir, müəyyən mənada rutin fəaliyyət göstərmək. Bu sərgiləri təşkil etməklə biz gözləyirik. Bizim istedadlı tələbələrimiz, siz də təhsil alın, siz də gələcəkdə belə gözəl dəstək edirsiniz. Hanım mənim fəaliyyət haqqında, yaradılmaq haqqında, mənim şəxsən o şəkildə çox xoşuma gəlir. Çox incə və zövqlü bir qadın dünyasının əks sədasıdır. Bu rəsmlərdə bir səmimilik var və qətiyyən laqeyd münasibət yox. Yəni, şəkilət tabuların hamısı mənim fikrimcə yalnız çəkmək xadrında, bu mənim işimdir, peşəm bundan çəkirəm. Onun üçün çəkmirəm. Yəni, onun təbiətində mədahətə yaranan ideyalar var, o, onları rənglərin dilinə tabulanır. Mən xahiş edərdim, rəsimlər tifadının katibi Ağayi Məli çıxış eləsin, yəni, həmkarı buyurun. Yox, sağ olun. Hürmətli eləyəm. Əziz tələbələr, müəllimlər, qonaq və qeyd edilmək istəyirəm ki, doğrudan da bu ənənə Mədəd Məclisinin ənənəsi davam edir. Çünki Fərhan xanım rektor olmağına görə yoxdur, davam edir. Uzun illər Mədəd Metrozim Nazirliyində yaşayır və orada doğrudan da dünyada gedən sərgilərin hamısına, Bakıda olan sərgilərin hamısına dəstək olub köməkliyi göstərir və qeyd edilmək istəyirəm ki, doğrudan bizim dövlətin siyasəti var. Mədəniyyət və incisəni. Fikir ver, bir gün bizim universitetin sərgi açılır. Saat 4-də Almanya'da Əşrəf Eyvətovun atölye çilmisinin sərgi açılır. Saat 5-də İrandan 6 qadın rəssamın, rəssamlar tıfanı sərgi. Oradan da bizim dövlə, dövlətin siyasəti, mədəniyyət və incisəni və son illər, kısa bir müddətdə, 25 il müstəqil dövlət üçün balaca bir vaxtı. Lakin buna baxmayaraq Avropanın çox yerlərində, Üzeyir'in, Nizami'nin, Mesedi Gencevi'nin, Natabani'nin, digər böyük şəxsiyyətlərin heykəlləri qoruna, hətta Almanya'da bizim Xocalı heykəlləri. Fransız sevmeyen bir dövlət bir gün Fransız rəssamları Xocalı mövsümü işləyir. Və günkü sərgi doğrudan da Xanım Əlimin sərgisi bir Xanım Əlimin çox güzel tanıdılar. Uzun illərdir, rəssamlar falan yüzünü və dayal işləyən sənətkarlardandır və deyir ki, sərgi də onu göstərir ki, baxmayaraq ki, bu ailə, uşaq bunda istəkdir. Shakespeare sözü bir istək, ağlamın atasıdır. Yəni, baxmayaraq ki, böyük bir ailələr, yəni də tələbələr olmayan, baxmayaraq böyük bir əsərlər var. Və burada yayın bir yalan bizim tələbələrlə baxırıq ki, müəyyən stillər var. Yəni, və ən rəssam odur ki, müəyyən vaxtı dəyişir. Müəyyən sevməyən rəssam. Müəyyən əsərlərini görürsən, gəlişir və ən vacibi nədir tələbələr üçün? Hansısa bir xalqın, hansısa bir insanı biz sənəti sevə bilərik. Lakin biz özümüzü onlarla müqayisə etməməliyik, onları təkrar etməməliyik və onlardan öyrənməliyik. Məsələn, burada da xanım əlimə çox şey öyrənmək olar ki, cürbəcür sərgidə, cürbəcür variantlarda rəynədə əsərlər var. Mən Fərhan xanımın çox soğuk edəmdir. Doğrudan da son aylar burada səfirlərin nümayəndələri gəlmiş, səfirlər özü gəlmişdir. Bizim universitetdə görəndən sonra Fərhan xanımdan yapışıb var ki, müəyyən riş sorulurdu, musiqidə böyük bir festivallar keçirilir. Əlbəttə xanımsəri və bizim rəssamlar tələbələrini təbrik edirəm. Və bir bağ rəssamlar ittifaqının nümayəndələri, rəssamlar akademiyasının nümayəndələri, ən güzəl insanlar bura yaşayırlar. Bizə yeni yeni əsərlər əlbəttir. Mən də öpkün zaddan gəlmək istəyirəm. Biz oxuyan vaxtdırıq. Biz də olur ki, altı oğlan bir iki nəfər də olan da olur, olmayan da olmur. Mən bunu niyə gətirirəm? Ana olmaq, qadın olmaq və rəssam olmaq çox çətin məsələdir. Çünki ayrı-ayrı ailədir, fikirlər var. Xanım müəlliməyə gələndə, maşallah, üç evladı var, üç nəvəsi var. Oğuruna baxmayaraq, o qədər iş yarar. Yəni, bu təəccüb doğramdır. Özü də ki, ağalı müəllim deyilən kimi, çox maraqlı işlərdir. Çox münasibətli, daha düzgün münasibətlə işlərdir.
Ben bir dəfə deyim ki, Fərəd xan, biz iki nəfər Rusiyada baxıb gəlmişik. Hanım mənim çoxdan baş mənim. Valla, mən indi belə hamının adından xahiş edirəm. Hanım müəllim, baş müəllim bizim institutda dərs verir. Çünki onun tələbələri və onun tələbələri olan münasibəti onu biz bilirik də. Çünki biz o katlamanın içindəyik. Bir də görürük. Bir də qalırıq. Hanım müəllim, sən bu qədər çətinliklərə, nə bilim, əzablara baxmayaraq, belə işləyirsə, mən inanıram və arzu edirəm. Bundan da arzu edirəm, gəlir qızan və sənin növbəti personal səhvini işləyirəm. Amin. Amin. Mən bir şey demək istəyirəm, qulaq əvvəldən ki, mən xanımlar və neçənlərdə tanıyıram, amma bir rəssam kimi mən xanımla elməni bu gün kəşf edirəm. Sözün yaxşı mənasında, mən tam səmimi. İşlər çox gözəl təəssürat verir bizim, sözün yaxşı mənasında bir şarm var, şarm var. Doğrudan da belə düşünəndə, dərindən fikirləşəndə, zərif bir incə bir qadın məhkumu nələr geriyə bilər? Ailə, uşaq və s. və s. nənə aqqı yalnız həm də belə gözəl sənət əsərləri. Mən şəxsən doğrudan da mən istəyirəm edirəm ki, bu işlərin biri haradasa bu divardan asılıb, o evin bütün avrası dəyişir, xoş təəssürat olur. Amma bir dənə də söz var ki, deyirlər ki, rəssam özü necə desən, işlərini elin içindən. Doğrudan da xanım mədəmi özü də çox xoş sənət. İnsanlarla ünsiyyət yaratmağı bacaran, tələbələrlə yaxşı dərs keçən bilməli. Bəlkə də ideal bir insandır. Təbrik edirəm. Təşəkkür edirəm. Çox, yəni mən o rəssamlıq tərəfinin, sənətkarlıq tərəfindən siz danışdınız, amma mən bunun elmi tərəfi, elmi tərəfi modunla danışmaq istəyirəm. Çox gözəl qələmi var. Səlis, yəni necə ki, səlis o gözəl fırçası var, eyni zamanda gözəl qələmi var. Və onun o yazdığı, o müsusiyon haqqında yazdığı məqalələri, sizlə məqalələri, müxtəlif jurnalar toplularına xarş edən, itirməş olunur. Ona yazdığı disertasiyasında ona subur. Yəni, xanım əlimə təkcə rəssam kimi yox, bir tədqiqatçı kimi. Tədqiqatçı alim kimi, o artıq gələşir və Allah qoysa müdafiə edəndən sonra biz onun da gözəl nəticəsini görəcək. Xanlar mənimi ki, baş mənim, xanım elə bilirəm ki, müdafiədən sonra ona gələcəyim əvvələcəyəm. Bədəli seyirəm, nəzərdə tutun ki, artıq sizi, sizin müəlliməniz fəlsəfə doktoru ona layiq görünmək ərəfəsində. Təşəkkür edəm. Görünən Fikət Fakrəsləmi Arif Bəlmədə söz verirəm. Buyurun Arif. Mən xanımı çoxdan tanıyıram, azıq işlərlə qurulmamış olmuşum. Mən bu səhvələr haqqında bir fikir demək istəyirəm. Tələbələr müəllimi görəmək işlərini başqa cür, gözlə inanırlar, məsələtlərlə qurulmasınlar. Çox vacib bir pedagoji bir ilmi mənimə yaxşı olar. Yəni, bu mənada mən bu işləri görmüşdüm zaten. Bu işlər ayrıdır. Yəni, bu insan rəssam inkişaf edirəyə, təşkiliyə ayrıdır. Ayrı cür aləmi var. Sözlətlər bizi uzağa aparırlar. Həni, bu müasir görmək işlərini görmək görə, çox sevdim. Çox da özəsiz görmək bu işləri görürsünüz. Təşəkkür edirəm. Bugün həm də xanım mənə
olmayan adı. Aha. Ona göre ben öyle geldim, adı hepsi göz dedi. Çünkü sen talebeleri okuyacak ya, okumayacak. Okuyorsunuz, okuyorsunuz. Yani siz böyle hanımlar özünüzü dinlemesiniz. Şimdi sen, siz gelin açılıyorlar.